Azərbaycana müasir təcili tibbi yardım maşınları gətirilib. Respublikanın prezidenti İlham Əliyev İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi tərəfindən alınmış müasir təcili tibbi yardım avtomobilləri ilə tanış olub. Agentliyin idarəetməsinin sədri Zauralıyev təxliyə zamanı həyati təhlükəcəsi olanlara təcili tibbi yardım göstərməyə imkan yaradan müasir təcili tibbi yardım maşınları barədə dövlət başçısına məlumat verib. Bildirilib ki, ambulansların alınmasında məqsəd əhaliyə göstərilən təcili və təxirəsalınmaz tibbi yardım xidmətinin keyfiyyət yaxşılaşdırmaqdır. Qeyd olunub ki, İtalyan markalı 100 ədəd tacir tibbi yardım avtomobilindən 66-sı sadə diferensiallı, 3-ü psixiatrik, 20-si reanimobil, biri portativ rentgen aparatı və 10-u perinatal küvəzlidir. Zaur Əliyev bildirib ki, icbari tibbi sığortanın tətbiqindən sonra ümumilikdə ölkəmizə 349 ambulans alınıb. Qeyd olunub ki, təcili və təxirə salılmaz tibbi yardım xidmətinin keyfiyyətini yüksəltməsi istiqamətində mühüm tədbirlər bundan sonra da davam edəcək. Qeyd dirək ki, avtomobillərin bölgüsü, tibbərazi bölmələrinin idarəetmə birliyi tərəfindən dövlət şəhər salman norma və qaydaları, şəhər, qəsəbə və kənd yaşayış məskənlərinin planlaşdırılması və tikilib-abadlaşdırılması normalarına əsasən aparılacaq.